Salam, hörmətli tamaşaçılar, hamınızı salamlayırıq. Küncdən zərbə verilişinin bugünkü qonağı Inter klubunun prezidenti Rəşad Qasımovdur. Rəşad müəllim, salam, xoş gördük sizi. Salam, xoş gördük. Rəşad müəllim, bilirsiniz, komandamız Gürcüstanda təlim məşq toplanışındadır. Bilmək istərdik, ümumiyyətlə, komanda necə hazırlaşdı, komandanın nəticələri necə oldu? Yəni, ümumi fikrinizi bilmək maraqlı olardı. Deməli, bildiyiniz kimi bu hal artıq mütəmadi haldır və payızda o ara fasilə olanda komandamız hər dəfə Gürcüstana gəlirdi və burada toplantış keçirirdi. Rəqib axtarmaqla demək yoldaşlıq oyunları keçirirdi ki, həm komanda ritmindən düşməsin, həm də fiziki hazırlığı, yayda fiziki hazırlıqda aldığı oyuncuların davam etdirsin. Yəni artıq 10 gündür komanda Gürcüstanda kifayət qədər keyfiyyətli hazırlıq apardı. Bildiyiniz kimi komandanın 9 oyunçusu artıq millidədir. Amma ona baxmayaraq burada olan komandanın hissəsi toplanışda iştirak etdi və bildiyimiz kimi də bir yoldaşlıq görüş keçirdi və yoldaşlıq görüşdə də 2-0 qələbə qazandılar. Rəşad müəllim, həmin oyun barədə belə deyək, bir qədər ətraflı fikrinizi bilmək istərdim. Yəni bilirsiniz ki, Sampdoria klubu Gürcüstanın güclü komandalarından biridir. Özü də Qəbələ komandasının Avropa oyunlarının Avropa liqasındakı rəqiblərdən biri idi və bu oyunda komandamız qələbə qazandı. Ümumiyyətlə bu oyun barədə, həmin oyunun nəticəsi barədə nə fikirləşirsiniz? Qələbə qazanmaq təbii ki, bir sevindirici bir hal idi. Onu da demək istəyərdim ki, burada heç yoldaşlıq görüşü olsa belə, Sampdoria da tam əsas heyətlə çıxış elədi. Interin də 9 oyunçusu olmayan heyətdə də demək olar ki, yenə də əsas oyunçular idi. Çünki daha çox maraqlı bir qarşılaşma oldu. Inter komandası Sampdorianın birinci hissəsində demək olar ki, tam üstünlüyü əldə eləmişdi və belə çox bir sevindirici bir hal idi ki, mən bura gələndə artıq bir neçə gürcü mütəxəssisləri də mənlə görüşüb o vurğuladılar ki, Inter çox gözəl oyun oynadı. Kifayət qədər professional, kifayət qədər özünə məxsus bir taktika ilə və doğrudan layiqli bir qələbə idi. Təbii ki, indiki komandanın durumunu çox yüksək qiymətləndirdilər. Çox gözəl. Rəşad müəllim, komanda ilə ünsiyyət saxladınız. Ümumi atmosferi necə qiymətləndirirsiniz? Komanda sizə necə təəssürat bıraxdı, yəni toplanış çərçivəsində? Çox qəşəng, yəni belə deyək də, bunların bu toplanışa doğrudan peşəkar cəhətindən yaxınlaşması, ola bilsin, yayda zboru tam şəkildə keçməyən, məşq toplantısı keçməyənlər burada artıq özünü də göstərdilər. Kifayət qədər fiziki cəhətdən yəni artırma müşahidə olunur və onların ən azı məşqlərdə də çox böyük, belə deyək, peşəkar səviyyəsində yanaşması da çox sevindirici bir haldır. Amma belə ümumiyyə baxanda komanda çox qəşəng əhval-ruhiyyə var. Yenə də bir ailə kimi, hamıya bir-birinlə hörmətlə, izzətlə, təbii ki, bu çox sevindirici bir haldır. Rəşad müəllim, indi qayıdaq çempionat oyunlarına. Artıq 3 tur arxada qalıb. Bu 3 turun oyunlarının nəticələrini necə qiymətləndirirsiniz? Mən belə böyük bir təcrübələmədim, çünki mən belə bir şey gözləyirdim. Çünki biz mövsümün əvvəlində Interin transferlərindən danışanda gələcək mövsümün Inter nə cür oynadığını və hansı komandalara, hansı rəqiblərə nə cür oyun göstərdiyini dəfələrlə müzakirə eləmişik. Və mütəxəssislərin qeyd elədiyinə görə, yəni Inter gücləndirildi, amma o dərəcədə yox və Qarabağa və Qəbələyə qarşı oyun tərzi o qədər də güclü olmayacaq və Inter bu komandalardan başqa, başqalarla bacarılacaq, amma bunlarla yox. Nəticə göstərdi ki, 3 oyundan ikisi elə biri Qarabağ idi, ikincisi Qəbələ idi. Qarabağdan öz meydanımızda yəni çox gözəl bir qələbə qazandıq. Qəbələ ilə də səfərdə ən vacib, bəlkə də çempionatda ən vacib xallardan birini götürdük. Kəpəzlə də oyunda bəzi məqamlara toxunmasaq, amma yenə də birinci ilk 30 dəqiqəsini Inter çox gözəl bir oyun göstərdi. Və nəticə bir yox, mən hesab edirəm ki, 3-0 olmalı idi, artıq 30-cu dəqiqə idi. Sonrakı verən baş, yəni belə hadisələri nəzərə alsaq, yenə də bir xal qazanmağımız çox uğurlu bir nəticədir və nəticədə Avrokubokda 3 komandadan 5 xal götürmək mən fikirləşirəm ki, Inter üçün bir
qəşəng bir start, çempionatın startıdır. Rəşad müəllim, artıq bilirsiniz, o çempionatın təqvimi məlumdur. Həmin siyahıya nəzər saldıqda, təqvimə nəzər saldıqda Interin vəziyyəti necə qiymətləndirirsiniz? Ümumiyyətlə necə qiymətləndirirsiniz bu ümumilikdə bu təqvimi? Belə deyək də, Interin hədəfi hədəf olaraq qalır. Yəni bizim çempionatı ilk üçlükdə başa vurması və Avrokuboklarda iştirak etməsidir. Təbii ki, bunu bu hədəfə biz özümüzü bu yolla getməliyik və təbii ki, bu nəticəni əldə eləməliyik. Təqvimə gəldikdə isə, yəni mən fikirlərim Inter üçün heç bir fərq etməz. Təqvimə baxanda, yəni komanda azdır. Hər bir oyun bir final bir oyundur. Hamısını da udmaq lazımdır, çalışmaq lazımdır, xal itirməmək. Və həm güclü rəqiblərlə, həm də orta rəqiblərlə. Yəni bu əsas hədəflərdən biridir. Növbəti tur, 4-cü tur Inter səfərdə oynayacaq. Təbii ki, Sumqayıt komandası ilə oyun bizdə həmişə belə deyək də maraqlı və gərgin keçib. Sizin proqnozunuz necə fikirləşirsiniz? Ümumiyyətlə Inter üçün nə dərəcədə uğurlu ola biləcək bu oyun? Mən fikirləşirəm ki, artıq Interin götürdüyü yüksək o plankanı, yüksək səviyyəni aşağı salmaq qəti olmaz. Və təbii ki, Sumqayıtla ən yaxşı oyunumuzu göstərməklə qələbə qazanmalıyıq. Buna biz artıq yəni qadirik və təbii ki, Interin bu səhət buna qələbə qazanmağa bütün imkanları var. Təəssüflər olsun ki, bir neçə dənə zədələmiz var. Yəni Ruslan Abışov zədələndi. Təbii ki, bu Inter üçün böyük itkidir. Amma ümid edirəm ki, o Sumqayıtla oyuna kimi tam bərpa olunacaq. Bir də böyük itkilərdən biri Skarlatakidir. O da yəni bu gün eşitdiyimə, öyrəndiyimə görə artıq 2 həftədən sonra, 3 həftədən sonra artıq tam heyətə qaydasıdır və tam normada. Yəqin ki, 2 tur buraxandan sonra 3-cü tura tam hazır olacaq. Mən hesab edirəm ki, biz qələbəni qazanmalıyıq ən az. Rəşad müəllim, azərkeşlərə nə sözünüz var? Yəni onlara nə fikirləriniz var? Onlara nə çatdırmaq istərdiniz? Mən bilirəm ki, yəni futbola sevgi Azərbaycanda var, amma bu sevgi stadionlarda yox, divanda, televizor arxasındadır. Mən çox ümid eləyirəm ki, artıq intra azərkeşlər divanda yox, gəlib stadionda nə vaxtsa baxacaqlar. Bunu ən azı Neftçi ilə oyunda gözləyirəm. Çünki artıq Inter xarici bir komanda deyil. Inter Azərbaycanın bir Azərbaycan oğullarının bir komandasıdır. Çünki yenə deyirəm, mənim üçün bir böyük bir fəxr idi ki, Qarabağla oyundan, çempionatın açılış oyununda 11 nəfərdən 9 nəfəri Azərbaycanın himni oxuyurdu. Yəni bundan gözəl bir şey mən komandada yəni istəyirəm. Təbii ki, mənim əcnəbələrə görə heç bir qarşı bir sözüm yoxdur. Yəni bizim əcnəbələrimiz bu Svanadze böyük bir mütəxəssis, Xisanaşvili özü bir dəhşət peşəkar bir idmançı, Skarlatakin özü və təbii ki, Denis Silva artıq bizim doğmamızdır. Bunlara başqa, amma hər halda bu qədər Azərbaycanlı komandada, yəqin ki, azərbaycanlıların da buna sevgisi daha artıq olacaq. Və bunlara gəlib meydançıda dəstək olmaq lazımdır. Mən onu sadəcə azərkeşlərdən gözləyirəm. Sağ olun, Şət müəllim. Siz də sağ olun, sizin də verilişli uğurlar. Sağ olun.